Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimətə Billahi minəşşeytanirracim Bismillahirrahmanirrahim الحمد لله رب العالمين بائس خلائق الأجمعين وصلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين اللعنة على أعضائهم أجمعين من الآن إلى يوم الدين أما بعد بسم الله الرحمن الرحيم وننزل من القرآن ما هو شفاء ورحمة للمؤمنين صدق الله العلي العظيم Mübarək Ramazan ayında ibadət itaətlərimizin qəbulu xatirinə salavat zikr eləyək. Qərib xanım, Qərib ağa, Seyyid Yusuf ağa, Əhləl Quburun haqqında salavat zikr eləyək. Allah subhanahu və teala bizi Quranla məşhur eləsin inşallah. Ki, buyurur ki, və nunəzzilu minəl Qur'an ma huvə şəfa'un və rəhmətun lilmü'minin. Biz Qur'anı nazil eləmişik ki, Qur'anda şəfa vardı, həm maddi, həm mənəvi şəfa vardı. Və rəhmətən lilmü'minin. Və biz Qur'anı nazil eləmişik, müminlərə rəhmətdən ötəri, müminlərə rəhmətməkdən ötəri ki, inşallah Quran bəhsimizdir bəhsimiz, amma ilk öncə 1-2 Ramazan ayının, yəni orucluq ayının məsələləri ilə tanış olarıq, eşidərik, istifadə eləyərik inşallah. Şəriətin hökmüdür. Və demək də vacibdir. Oruc tutan sübh əzanına qədər əgər boynunda ğusl varsa, gərək ğusluna əda eləyə, yəni ğuslunu yerinə yetirə. Əgər bir kəsin boynunda ğusl vardısa, cənabət ğuslu vardısa, sübh əzanına qədər bilərəkdən ğusl almır, səhlənkarlıq eləyir, yatır və bilir də ki, sübh əzanına qədər dura bilməyəcək, yəni sübh əzanından sonra duracaq və bilir də ki, orucluq ayıdır, orucu batil olar. Buna baxmayaraq səhlənkarlıq eləyir, boynunda ğusl olaraq bilərəkdən əmdən Ramazan ayının gününə daxil olur, sübh əzanının vaxtına daxil olur, o insanın orucu batildir və boynunda da kəffarə vardır. Niyə? Çünki səhlənkarlıq eləyibdir. Çünki bilibdir ki, Ramazan ayıdır. Bilibdir ki, Ramazan ayında təharət şərtidəndir. Və yaxud da bir adam boynunda ğusl var, amma qeyri-ixtiyari, yəni özündən asılı olmayan səbəblərə görə sübh əzanına, ğuslundan daxil olur, o adamın orucu
oruc hökmündədir. Burada niyə? Çünki bu adam istəmirdi ki, bu hal baş versin. Yəni, istəmirdi ki, qusullu halda sübh əzanına daxil olsun. Məsələn, saatı qurmuşdu, saat sübh namazından bir saat qabaq saatı qurmuşdu. İndi saatı zəng vurmayıbdı və yaxud da ki, su tapmayıbdı və yaxud da ki, hər hansı bir problem olubdu. Amma özü çalışıbdı ki, qusulunu yerinə yetirə, sadəcə olaraq özündən aslı olmayan səbəblərə görə sübh əzanına qusullu daxil oldu, adamın orucu orucdu, orucunu tutacaq, saxlayacaq, axşama qədər orucunu saxlayacaq. Mərazədən belə bir söz də var ki, ehtiyat vacibə əsasən, gələn gün, üzr istəyirəm, ehtiyat müstəhəbbə əsasən, gələn günlərdə onun qəzasını tutar, gələn günlərdə. Ehtiyat müstəhəbbə əsasən. Amma çün səhlənkarlıq etməyibdi, çün Ramazan ayının ibadi ay olmağını bilibdi və çalışıbdı ki, qusulun yerinə yetirə, özündən aslı olmayan səbəblərə görə qusulu yerinə yetirə bilməyibdi. Amma birinci məsələ ki, deyildi, səhlənkarlıq eləyibdi. Deyib, sonra alaram da, qusulu sonra alaram. Deyib, bir saat yatım, sonra duraram. Durğuzublar da onu, durub qusulunu almayıbdi. Yuxlu olubdu, yaxud da təmbəllik eləyibdi, yaxud da hər hansı bir məsələ, məxsusən cavan qardaşlar, böylərdən üzr istəyirəm, buna çox diqqət yetirsinlər ki, bu məsələ ciddi məsələdir. İnsan hesabdan görərsən ki, orucunu əldən verər və Allah qarşısında günahkar olar. Və bir kəs də möhtəlim ola oruc vaxtında, gündüzün günorta çağında və yaxud da sübh əzanından sonra möhtəlim ola, onun heç qəzası da yoxdur, heç filanı da yoxdur, elə orucu, oruc hökmündədir, möhtəlim olan kəs, yəni oruc halda möhtəlim olan kəs gedib, qusulunu alacaq, orucu da oruc hökmündədir. Nə ehtiyat vacibə əsasən, nə ehtiyat müstəhəbbə əsasən, orucun qəzası filanı yoxdur. Salavat Peyğəmbər və Ali Peyğəmbərin haqqına. Allahümə sallallahu əleyhi və səlləm.